oğlum. Bilmem mahnının sözlerine ağlayırdı, sevgiden bəhs elədi mahnı. Doğru, hamı gülür, danışır. Siz niye onu birden səhər-səhər başladınız göz yaşı tökməyə? Buyurun, nədir məsələbiz? Gəlin istəyirsiniz bura. Zəhmət olmasa gəlin. Gəlin, gəlin. Hoş gəlmişsiniz. Tamam, buyurun. Sağ ol, sağ ol. Yaxın tutun mikrofonu. Mənim məsələm çox çətindir. Mən iki baldızla bir evdə qalıram. Yoldaşım da olan tərəfindədir. Mənə gün verib ışıq verim. Hər gün məni də, uşağımı da döyürlər, təhqir edirlər. Baldızla. İki baldızınız, bir yoldaşınız. Neçə ildir deyə bilirsiniz? 9 ildir. 9 ildən sonra başladı bütün bunlar, yoxsa? Yox, gəldiyim gündən mənə saçladılar. Çünki mənim birinci həyatım deyil, ikinci həyatımdır. Hə, başına qaxanca eləyirəm. Gəldiyim gündən deyirlər ki, fərli olsaydın, birinci ərində qalardın. Fərsiz olmuşsan ki, bura gəlmirsən. Bunu yoldaşım da deyir sənə. Yox, yoldaşım demir, bacıları deyir. Prosto olanın tərəfindədir. Bacıların ailəlidir, şey, baldızlar. Biri 50 yaşında, biri 48. Gün vermirlər. Onların ikisini də təcili ələ vermək lazım. Gəlin, Ülviyyə xanım. Zamanında sən gəlinsən, şeydin qabağı, onları ələ verərdilər. Gəlin, salam, xoş gəlmişsiniz. Hələn özün evi olsa, nasıl ailəsi olsa, balalar olsa, iki evimiz var. Başları özlərinə qarşı. Mən sizin dediyinizə görə deyirəm, mən sizin baldızlarınızı tanımıram. Yəni sizin dediyinizə görə deyirəm ki, kəş onlar da ailə qurmuş olardılar, kəş onların da ailəsi olardı, yuvaları olardı ki. Kəş olardı, valla mənlər çəkərdilər. Amma siz baldız kimi gələ fəaliyyət göstərərdiniz də bu işdə. Anaları rəhmədə gedib siz... Səhv deyirəm. Gəlin kimi fəaliyyət. Həm öz canını qurtarardı. Özüm baxça məlməsiyəm, mənim başıma itin oyun açırlar. Gedmirlər də, deyir, atamızın evidir, sən kimsin? Siz gedin, o bir evdə qalın. Yoldaşım da gedmir, deyir, mən burada qalın. Sən də ged uşaqlarını götür, ged onlar, o bir evdə qal. Yox, deyir ki, onda, hə, görsə, ola bilər. O bir evdə qal, uşaqları götür, İndi boşanmaq istəyirsən, hə? Aydındır, biz araşdırarım. Boşanmaq istəyirsən, yoxsa barışmaq istəyirsən? Yox, boşanmaq istəyirəm, qəti qərarımdır. Sizin nəyin üstündə gördük? Məişət problemləri? Həm İçki içir. İçki qalibəsi. Neçə yaş var yoldaşı? 35. Hansı tərəfdə qalır? Hansı rayonda? Nemanzadə 88. Yox, rayon başı. Bayılda 20 saat. Bayılda qalırsın sən. Yox, əgər içki içirsə, onun qarşısını almaq mümkün deyil. Axırı yoxdur. Uşaqlara yox. O qədər biz kömək eləmişik ki. Mən ondan xərç elədim ki, gəsər xəstəxanada yatsın. Hə, iradəsi lazımdır. Bəlkə sağalarsan da, yox. Alkoqalizm xəstəliyindən əziyyət çəkirsə, o başqa bir şeydir. O dediyiniz kimi xəstəxana şərait. Biri də var, sosial olaraq içicidir bu insan. Tez-tez içir yəqin ki, bir neçə günlə bir. Sizlə ailə quranda həmin problem var idi? Var idi, amma dözdüm. Niyə elə bəylə ailə qurundunuz? Uşaqlar birinci ailədən, ikinci ailədən. Birinci ailəmdən 18 yaşında qızım var. Anamdan atam saxlayır bugünə qədər. Bakı Dövlətdə oxuyur, Riyaziyyat Fakültəsində. Maşallah. Öz biliyinlə girib. Tam demə, adın lazım deyil. Bəs o birisi, hə? Bəli. O biri uşaq? Bu birisi 8 yaşındadır, ikinci ailəmdə. O da qızdır. Siz əmət olunca əyləşin, biz bu məsələni araşdırarıq. Yaxşı, narahat olmayın. Biz araşdırarıq, mikrofonu bura qoyun, zəhmət olunsa. Səhərdən ağlayırsan, ay bəcə. Ağlama, yaxşı olacaq hər şey. Görürsən, dünyada nələr baş verir. İnsanlar evdə oturduğu yerdə bombalar qucağına düşür. Elə yaşasan, elə bir şərat yaşasaydın, nə olardı? Elə şeylər var ki, onları həll eləmək olur. Bu problem deyil. Amma sən də biraz, məsələn, biri od olanda gələ biri Dünən sizin çıxışınız yarımçıq qaldı. Biz başa düşə bilmədik ki, sizi konkret nədə kömək eləmək lazımdır. Hə. Əyləşin ol. Demək, bu ailədə belədir vəziyyət. Kişinin birinci nikahından iki uşağı var. Həyat yoldaşı özün dediyinə görə uşaqları atıb onun üstünə çıxıb gedib. Və Sevda xanımdan ailə qurub. Rəsmdir də nikahınız var. Molladan. Əzizim, kəbinlə olmur da. Biz axı dəfələrlə demişik, kəbinlə olmur. Siz vətəndaş nikahı sayəsiniz. Bildim, vaxtımız həm də imkanımız olur. Sizin həyat yoldaşınızı biz artıq adlandıra bilmərik, Sevda xanımı. 9 ildir mənim həyat yoldaşım. Hə, vaxtınız yoxdur. İndi bunu sən deyirsən də, bax ona görə də niyə gedib rəsimləşdirmirsiniz? O, bir yoldaşına ayrılmamsan hələ. Ayrılmışam, ayrılmışam. Biz gedib evlən də, təhsən. İmkan. Ay, sənə qızı kəsin. Həm də Nədir o mahiyyəti? Olan hamısı bəhanədir, Allah bəhanədir. Həstəxanada yatdı oldu. 9 il xəstəxanada yatdı xanım.
9 il yatdı. Həm gözləmlə qılçadan zəlir. Hörmətli hüquqşünas. Günah xanımdır. Hə, xanım niyə tələb eləmir? Hörmətli hüquqşünas, bu nikahı, nikah masasında oturmaq üçün nələr tələb olunur? Şəxsiyyət vəsiqəsi, sonra nə? Şəxsiyyət vəsiqəsidir, həkimdən müayinə haqqı. Müayinə haqqı, o da dövlət poliklinikalarda pulsuz həyata keçirilir sonra. Çox cüzi dövlət rüsumu. Nə qədər təxmini? Kifayət arzı 50 manat civarında. Biz ödəyərik. Yəni, ümumi xərcləri götürsək. Bu sevdanı qəşəb bəzirsiz könül. Ondan sonra, niyə də yox, qəşəb bəzirin, qəşəb geyindirin, keçindirin. Gedin, nikah edər. Hansı rayonda qeydiyyatdasınız? Mən Neftçalıdayım, bu masalı. Onda biz gələk Neftçalıda ya da masallıda edək, hə? Hə? Bakıda olar. Asan xidmətlərə də müraciət eləyə bilərlər. Bir ay müddətində. Asan xidmətə onda müraciət eləyək. Bəli, asan xidmətə müraciət eləyək. İstəyirsiniz bunu bizə eləyək. Bu belə, bu məsələmizi həll elədik. Keçdi ikinci məsələ. İkinci məsələ də bu, indi mən bunu köhnə həyətdir da, birinci həyət yoldaşı, niyə atdı uşaqları, qara getdi, kim nə getdi? Mən bunu bu suallar vermək istəmirəm. Sonra Sevda xanım, demək siz neçə yaş böyüksünüz Turalda? Mikrofonla danışın. Mənim 42 yaşım var. Turalın? Turalın 38 yaşı var. 4 yaş. 4 yaş. Şöyle söyleyin, 4 yaş. 4 yaş nedir ki? Hiç öyle hesap edelim ki, 10 yaş olsun. Ama ben evde onu büyük mi bilirim de hemşire. Əlbəttə elə olmalıdır. Evin böyük kişi olmalıdır. Harada yazılı bu evin böyük? İkisi də ortaq məxrəcə gəlinməlidir. Ortaq məxrəcə gəlinməlidir. Qərarlar bir verilməlidir. Evdə bir nəfər söz sahibi olmalıdır. İki nəfər olanda... Seyir! İki nəfər olanda hay-haray kişi. Görsən qadın, bunlar ikisi də qoçudur deyə yola getmirlər. Onlar baldızlar deyirlər. Baldızlar. İndi kişi də yola vermir, deyir ki. Eqiz, bir ailəyə ki, kənarda müdaxilə oldu, orada qırğın qopacaq. Və mən bu şəxsi fikrimdir mənim ki, evdə söz sahibi kişi olmalıdır. Ay Allah, mən burada oturmaq istəyirəm, əsəbləşirəm də orada belə deyəndə. Qadın olsun. Yox, hər ikisi, ortaq məxrəcə gəlinməlidir. Hər ikisi evdə kimdir söz sahibi? Hər ikisi olanda evdə dava düşür. Kişi olmalıdır. Siz də? Siz də? Əlbəttə kişi olmalıdır. Siz də? İkisi olanda dava düşür. Bu individual məsələdir. Elə ailələr var, qadın sözü keçir və kişi də məmnundur bu halından. O zaman kimə nə? Elə ailələr var, kişi sözü keçir, qadın onu qəbul edir. Kişilər ağılsız olur. Ona görə hər ailədə fərqlidir. Məntiqli, ailəyə fədakar, canı yanımcıl. O hamıya şamil eləmək olmur da. Elə qadınlar var ki, ailəni müflis eləyir. Onu istəyirəm, bunu istəyirəm, onu al mənə, bunu al mənə. Rəfiqəm bunu taxtı qulağına, onu al mənə. Ay, olam, nə olur, nə olur, elələr də var. Bahalı-bahalı tıxılır. Yazıq baxırsan ki, nə gündədir? 10 ildə əhqabısı, eyni əhqabını giyinir, eyni kostümü giyinir. Həyat yoldaşı, maşallah, yolqat elə bil. Bəzənir. Əgər bir kişi cəmiyyətdə status sahibidirsə, söz sahibidirsə, əsas səbəbkar xanım da qadındır, unutmayın. Hər bir uğurlu kişinin arxasında bir uğurlu qadın dayanır. Elşad, sizdə kimdir komandir? Elşad, doktor. Cəmiyyətin bəlasıdır o əslində ki, söz sahibi olmaq. Hə? Yoldaşı da onda, hə? Bak, görürsünüz bunlar. Doktor, deyin, doktor. İndi necə səhv almışandı? Bak, səmimi insandı. Deyib bir dəfə... Valla, xanımlar dedi ki, söz sahibi kişi olmalıdır. Mən heç səmimi qəbul eləmədim. Mən elə gəl ki, evdə sizin sözünüz keçir. Mən sizə bir lətifə danışım. Deməli, bir məclis olur. Deyirlər ki, burada kim arvaddan qorxmursa əlini qaldırsın. Kişilər öz aralarında olan bir məclisdə. Kim qorxmursa əlini qaldırsın. Baxırlar ki, bircə nəfər əlini qaldırdı. Hamı əlini qaldırmayıb hamısı. Buna deyirlər ki, sən qorxmursan. Deyir, yox, niyə qorxum ki? Bax, evi yığışdırıram, nə söz deyir, hamısına baxıram. Sözə qulaq atıram. Həmişə görürəm, niyə qorxum ki? Nə bilim, valla, nə deyim, düzdür, indi bu daldı bu məsələ, hər evdə bir cürdür. İndi sizin evdə kimdir komandir? Mən əslində... Nəsə, komandir oxşamırsan sən, mənə gəl sevdən evdə komandir. Mən nə, o da millətin içində deyəmdir, mən qorxmuram, çəkinməm. Əslində mən cimmə pul qoymam şəxsən. Nəyim var, yoldaşıma verirəm, yoldaşıma evi idarə edir. Yox, indi başa çıxdır, idarə, mali məsələsindən soruşmuram. İmumilikdə komandan kim idarə edir? Yoldaşımı seçim. Həbəs salamda, gördüm, baxan kimi. Qəbul eləyim də bunu da. Bu qəbul olmuş bir haldır, bir vəziyyətdir, bir durumdur bu. İndi pistir bu, yoxsa yaxşıdır? Yaxşıdır, əlbəttə yaxşıdır. Niyə? Çünki qadının sözü keçər ailələrdə, ailədə bütövlük var, birlik var, inkişaf var, hər şey var, ailədə xoşbəxtçilik var. Bəli. Amma haradasa mən sizdən razıyam. Mənlə razı olmadı, indi razı olmadı. Yox, biz sənlə mənada, Pərvanə. O, məsələn, ailənin sözünü eşidilən, xanımın sözü eşidilən, xanımın sözünə hörmət olunan,
ailelerde həmişə ruzu bərəkət olur. Bir də bir şey olur. Xoşbəxtçilik. Xoşbəxtçilik, hə. Çünki qadın xoşbəxt olmayanda uşaqda da problem olur. Uşaqda problem olursa kişi huzursuz olur. Amma ki, hansı ki ailədə qadın sözü kişidir. Kəs səs, vəs. O ailədə nə gözləmək olar? Heç nə. Bərəkət olmaz. Ruzusu olmaz. Ona görə də ümumiləşdirmək olmaz. O qədər problem yaranır. İndi demək bunlar evləndilər. Bu nikahdan demək xanımın da birinci həyat yoldaşı, birinci nikahından bir evladı var. Bəyin iki evladı var. Bunlar bir yerdə yaşayırlar. Hamısı. Ayrı seçkilik eləmirlər. Çünki mən gördüm, Turanın oğlu gəlmişdi. Sevda xanımdan çox razı idi. Da yaxşı baxır uşaqlara. İndi gəliblər bizim verilişimizə. Nədir bunların problemi? Buyur Sevda xanım, eşitək sizi. Bizim problemimiz odur ki, Eciz müəllim. Bu hadisə olanla mənim yoldaşım işdən çıxıb, işsiz qalır. Oğurluq hadisəsi olan. Oğurluq hadisəsi olanla işdən çıxıb, bu dəqiqə nə işi var, nə bir şey. Elə çölə bayra çıxır, biraz fəhləçilik edir, çörək pulumuzu gətirir. Sujetimiz var, sizin evdə sujet çəkiblər bizimkilər. Görək necədir, evdə nə vəziyyət nə fərq edir? İşdən çıxıb deyəndə işləyirdi ki, Tura. Can bilmiş. Hələ ata, ana, qardaş, bacı sağ olsun özünə. Mənim atam, anam, qardaşım, hər şeyim burada. Dövlüm, bundan başqa heç şeyim yoxdur. 10 ildir mən kəndə getmirəm. Heç ümidim görmək istəmirəm. Son ümidim sizsiz, həqiqətən. Yəni mənə nəsə olsa, nə bir şey olsa, mənim bu uşaqlarım bu aləm əllərdə qalacaq. Başqa heç kim lazım. Necə də deyilə ki, sən az yaşlısan, bəs sən bu neynirsən bu ailəni, ged özü ailə qur, demişəm. Kaliskada da olsa, gözü də görməsə, ayaqlar da işləməsə, mən ölüncə o qulonda hazıram. Doğmaların, tanışların sənə deyirlər ki, həyat yoldaşının xəstə olduğuna görə, əlil olduğuna görə ondan ayrıl. Bəli. Neynirsən onu sən? Bəli, bəli. Mən demişəm, mənim başım tacıdır. 10-cu ildədir uyandıyam, bundan sonra son nəfəsimə də lazım olsa, qollarım üstündə də gəzirim olsa, onun yanında olacaq. Bu da mənim xala deyikim. Mənim olan xala deyikim, içində olan əşya budur. Bizə nə dərdi? Həmişə işləyirdim tikintidə formatına. Bilirli ev iş falan da gedəm işləyirəm. Zəhmət olmasa, gəl bura sən dəyən, burada zəhmət olmasa, gəl, gəl burada dəyən görəm. Tural, maşallah, gəl burada dəyən görəm. Belə bir xəstəliyin zadın filan yoxdur sən. Maşallah, baba, idmançıdır. Güclü, belə, bəydi. Bəs sən başa dönərəm, evdə niyə oturmasan sən? Tikintilər gedir Azərbaycanın bütün hər yerində. Elanlar verirlər, Qarabağda dönən özüm oxudum, tikintilərdə iki qat maaş ödəyirlər, işçilər. Ondan məhkumluğun var sənin. İndi sən tikinti, sən gedib orada məmur deyilsən, insanların həyatı ilə bağlı qərar vermirsən. Sən tikintidə işləyirsən, nə əlaqəsi bunun? Kim etibar eləyər ki, elə? Yox, elə bir şey ola bilməz, elə bir şey yoxdur. Ayağında qanda olan gedir işləyir. Fəhlə işləmək üçün onun heç bir... Əksinə, rehabilitasiya bu dəqiqə mərkəzlər var, əyləş. Orada məhbus həyatı yaşayan insanlar üçün xüsusi proqramlar həyata keçirirlər. Biz özümüz də o proqramlarda iştirak eləmişik, keçən mövsümdə. Buyurun, siz
Rəsmi məhkumluğu olan adam işə götürmürlər fəhlə. Öyle bir anlayış yoxdur məhkumluğu var. Mən bir dəfə deyirəm. Şəxs barəsində hal-hazırda səhv eləmirəmsə işimiz məhkəmədədir. Məhkəmə istintaqdır. Hələ şəxslə bağlı qərar verilməyib ki, bu hələ cinayət törədib, törətməyib. Hökm çıxmayıb və çıxarılmış hökm qanunu qüvvəsini almayıbdı. Ona görə şəxs barəsində məhkum olmuşdur. Məhkəmə qərarı çıxana qədər oturub evdə ki, heç nədir işləmir ki, mən bildiyim qədər pedaqoji fəaliyyətlə bağlı, hə, müəyyən, məsələn, orada məsələlər var ki, uşaqlara təhsil vermək, ondan sonra dövlət qulluğu kimi müəyyən, o da hamısına şamil olunmur ki, hə, orada balaca, hə, bu məhkum həyatı yaşayan insanlar üçün. Amma qalan sən gedib fəhli işləsə 25 manat gündə pul verirlər. Ayda görün, nə qədər pul oldu, köləyə göstərirlər. Yəni, sən kimi pəhləvan cüssəli, idmançı bir oğlanın evində quru çörəkdən başqa heç nəyin olmaması, bu çox böyük faciədir. Bax, ona görə də tura attım atanda, min ölçü bir biçmək lazımdır. Yox, onun əlavə də şəxs barəsində cərimə cəzası verilə bilər, bəlkə bəraət alacaqdır. Əlbəttə ki, heç kəs müəyyən edə bilməz ki, o iddiam edici hökum veriləcək bu. Cərimə olunmuşsunuz siz. Çox dəyərli, çox dəyərli bir insan. Yəni o işləməyi üçün işləməli sikə ödəyək. Çox dəyərli bir insan. Azərbaycan estradasının anası, annesi, sənət günəşimiz Flori Kerimova gəlir. Xoş gəlib, səfa gətirir. Ən gözə, axır ki biz bu il görüşə bildik sənə qurban olaraq. Canım, güzəl adıçlar gəlsin Flori xalqı. Çox sağ olun. Həmişə siz gələsiniz. Studiyamız ışıqlandı. Buyurun, aha. Işıq saçdı. Oxumaq. Canlı əfsanəmiz. Təşəkkürlər, canım. Mən bir şey demişəm. İndi də təkrar edəyəm. Baxmayaraq bu yaşıma. Həmişə deyirəm ki, sənətkar sizsiz sənətkar deyil, çünki o adı biz sizdən almalıyıq, sizdən eşitməliyik. Və sizlər o qədər yüksəkdəsiniz ki, hər adamın yəni, o səviyyəyə çatmağa çox çətindir. İndi mənə bir dənə deyirsiniz, çox sağ olun, bir dənəmsiz sizlər, çünki bizi o mərhəliyə sizlər çatdırırsınız. Və və indi sizlə, mənlə arada bir sekret var. Bax, bu ikisi olmasa, bunların yerinə öbürsülərdə olmasa, tərifləməsələr, bizim işimiz uzun iş olar. Sizin tərifə nə ehtiyacınız var, Flor xanım? Sizin heç bir tərifə ehtiyacınız yoxdur. Həmişə ömrü boyu demişsiniz, şəxsən mənə nə qədər irad göstərmişsiniz ki, mən bu şəkildə təqdim eləmə, çox abartma. Deyirəm, hələ siz bundan da yüksəklərə layiqsiniz. Bilirsiniz, Flor xanım, əylə ki, zəhmətimiz ayaqsa qalmıyor. Elə insanlar var ki, sağlığında artıq öz heykəlini yaratmağı bacarır. Siz artıq heykəliniz hazır deyək sizin. Özdə bilirsiniz, neçə yaşından sonra o səhnəyə çıxdı zəyim. Mən deyərdim ki, Mehman filmindən sonra. O filmdən sonra, çox gəncidir, aktrisa deyil təbii ki, bilirsiniz ki, Flora xanım həkimdir, onun ixtisası həkimdir. Və təvəzzükardan uzaq olsa da, filmdən bağlı mənim də işim oldu, mən də filmə çəkildim və bu işin nə qədər çətin oldu. Elə mənim elə duet oxudum. Hə, duet oxudum. Yəni, işin içində olan bir insan kimi, bir həkim üçün orada baş obrazı yaratmaq, özdə necə yaratmaq bir gənc xanım üçün, bu, təbii ki, çox çətin idi, səsiniz... Ayıq, harada idi o? Mehman filmində də. Həkim idim orada. İxtisası həkim deyilsiniz, vay. Hə, yox, özüm həkimə. Yadından çıxıb, ey. Həkim deyilsiniz, siz idi. Filmdən sonra. Deyil, vay, vay. Qadın deyil, yaddaşı getdin, amma sizin yaddaşınız heç vaxt getdin. Yox, filmdən sonra, ey. Fenomen yaddaşa sahibdir. Hərdən elə şeyləri deyir ki, məsələn, 30-40 il bundan əvvəl olan hadisələr, nə gözəl onu... Belə nöqtəsi ilə da danışır, maşallah. Adıyərəm də qurban olunsa, mənə ilə dağ çəkməyiblər, mən onları yadımdan çıxardım. Ona görə deyirəm. Həyat mübarizədir. Amma Florxan, mən sizə deyim də, sizdən başlayır. Bizim Azərbaycan estradasının tarixi Flori Kerimovanın səhnəyə gələn gündən başlayır. Bu qadın, bu xanım, bu dəyərli xanım bizim estradamızın anasıdır, anası. Və
ondan sonra gələn insanlar, yəni bu musiqi janrına müraciət edən insanlar hamısı onu sevdilər, ondan bəhrələndilər. Hamısı. Mən bunu heç qorxmadan əlbəttə o sevdirdi, o tanıtdırdı, o qaldırdı bu janrı və şükürlər olsun ki, dəndə bilmirəm özü razıdır indi oxuyanlardan yaxşılar var. Mən o yolu gedirdim. Mən o yolun böyük yolun, sənətkarlar yolunun bir tropinoçka, bir balaca cığır deyil, tramplin. Cığırıyam, yox, cığırıyam. Cığırıyam çünki məndən Allaha qurban olum, millətimizin elə bir sənət fədayıları var, elə bir səslər var ki, onlardan sonra tanış olduğum halda, onlardan aşağı bir pillədə olmaq, deməli, sənəti biraz ucuzlaşdırmaqdır. Ona görə qurban olduğum mənə elə bir imkan verdi, mənə şans verdi, deyirəm ki, mən sizlərin xoşuna gəldim, səsim gəldi. Yaxşı ki, pis eşidirsiniz. Flora xanım, neçə vaxtı dinləyir siz danışırsınız, mən üzümdə... O, uyumur atamdan gəlir. Adırsınız necə duzdur, indi kənardan belə görünmür, ha, Flora xanım. Məsələn, çox nadir hallarda zarafat edir də, efirlərdə nəsə belə. Amma Flora xanımın duzundan yoxdur, yoxdur belə şey. İndi siz hamınız axır günlər çox dəbə düşmüşsünüz, bütün sosial şəbəkələrdə sizi paylaşırlar. Demək, Flora xanım gəlib verilişə, internet verilişidir. Aparıcı deyir ki, indi bir kişi oturub, burada bir kişi oturub, kişinin yanında oturub Flora xanım. Flora xanımdan sonra da bir kişi oturub, aparıcı deyir ki, səsi qızıl fondda olan, qızıl səsə sahib, nə bilim mən, daha belə dəyər tərifləyir, filan kəs o, filan kəs kişini deyir. Flora xanım, nəsə, yenə də heç də demir, təbii ki, onun mədəniyyəti ona icazə verməz də orada nəsə. Üstündən keçir qonağım, təzdən o tərəfdə bir dəl kişi, qayıdır ki, bir nəfər də deyir, yoldan keçirdi, təsadüfən bildi ki, veriliş çəkilir, o da gəlir. Bizim deyir, verilişdə o xoşu gəldi bizə. Ay, qədərə, ustan, sən orada demək üçüncü kişini, adam demək keçimdə o tərəfdən təqdim edir, Flora xanım qalıb burada. Üçüncü kişi də belə tərif edəndə, Flora xanım bir dənə üzü belə baxışı var, deyir. Mən harada yandım, nə baş verdim? Flora xanımı necə təqdim edir? Hə, qonağımız müğənni Flora Kərimova. Bu boyda sənətdir. Yox, evi yox, evi yox. Mənə nə gəlir? Həmin gülünç gəlir. Oy, Flora xanım sənəm. Ay, sizə qurban olun. Ay, belə oxudunuz, belə. O, sizin bir dənə mahnınız var, hə? 50 ildə oxuyuram, ya sizə qurbanı, 50 ildə səhnədə. 50 ildə yox, 13 yaşındandım. 83 indi də, 83-ün içindəyəm. Mən də sayıram ki, bir dənə mahnınız var, hə? Bax, bura gələndə, Flora xanım, hansı mahnı soruşuram, deyirəm, bəlkə, o it məsələsi. Bəli, bəli. Vallahi ki, o sözə görə dinləyir xalqımdan üzrəsi. Deyirəm, külsən başıma, Flora xanım, 80 ildə oxuyursan, bir dənə bir mahnın yada qaldı. O da nənə it. Axır ki, dərdim uzun da dinməyir. Komediya. Demək, bir dənə duz var, onu da danışacaq. İki dənə duz var, onu da danışım. Qısa aradan sonra qaldığımız yerdən davam edəcəyim. Verilişimizə yeni qoşlar, tamaşaçılar salamlayırıq. Hər vaxtınız xeyir olsun deyirik. Bu an elə yeni yuxudan durub televizoru işə salan vətəndaşlarımıza gününüz uğurlu olsun deyirik. Görürsünüz, sənət günəşimiz əyləşib burada. Bu zal bugün daha çox işıqlıdır, daha çox belə nətər deyim. Gözəl əhval ruhiyyəlidir. Düzdür, indi bəzi xəbərlərimiz var. Xəbərləri mən sizin diqqətinizə çatdıracağım, amma ilərləyən dəqiqələrdə. Hal-hazırda burada bir günəş parlayır. Ümumiyyətlə, bu günəş həmişə parlayır. Hələ səhnəyə gələn gündən bu günəş parlayır. İnşallah, mən arzu edirəm ki, hələ uzun-uzun illər Flora Kərimov adlı günəş bizim sənətimizdə parlasın, inşallah. 100 illiyini qeyd edəyək. Günəş haqqında fikir söyləmək üçün gərək burada siz nə olsun? Bura, valla, nə bilim, elə bir... Çünki o qədər
onun sənəti, onun şəxsiyyəti o qədər zəngindir ki, bir verilişdə onun haqqında 2-3 cümlə ilə biz yetər də onun obrazını yarada bilmirik. Səsindən danışmaq, bilirsiniz, səs elə bir şeydirsə, Flora xanım dünyada yeganə səs nümunəsidir ki, Azərbaycanı ayağa qaldıra biləcək. Az ürəklərə, necə deyim, bir öz hökmünü göstərə biləcək bir səs sahibidir Flora xanım. Şəxsiyyət kimi şəxsiyyətdir və həm şəxsiyyət kimi, həm sənətkar kimi sizi bütün xalq sevir, bu təmənnasız. Və bir şey vurğulayım, Elgiz mən, uzun illər Flora xanım ad günü qeyd eləmədi. Niyə? Çünki Ağdamın işğal gününə düşürdü. Uzun illər qeyd eləmirdi onu, heç vaxt. Yəni, Oli, vurha vurda qeyd eləyərik. Amma... Avqust ayında sizin ad gününüz bildiyiniz. Yox, iyul ayının 22-si. İyul ayının 22-sidir. 23-ü. Həmin günü gələk bizdə musiqi bayramı olsun da. Bəli, bəli. Flora səbərlər. Mikrofon verin, zəhmət olmasa. Bəli. Və mən də bir ağdamlı olaraq o qədər üzülürdüm. Uzun illərdir Flora xanıma həmişə yazılar, təbriklər yazırdım. Hər zaman da deyirdim ki, o gün olsun ki, Ağdam işğaldan azad olunsun, Qarabağ işğaldan azad olunsun Flora xanım, sizin ad gününüzü qeyd eləyək. O deyir, duanın bir kəraməti olur da. İndi o qədər dua elədi ki, keçən Elgiz mənim də dualardan gözəl sözlər dedilər. Və o dualarımız bugün nəsib oldu. Və Flora xanım, mən sizə bir sual vermək istəyərdim. Şuşaya getdiniz, nə hisslər keçirdiniz? Şuşaya deyil, getdiyin nə hisslər keçirdiniz Şuşaya gedəndə ananızın? Bilirsiniz, mən biraz uzaq oturmuşsunuz deyə həyəcandan təzqim qalxıb, eşitmə. Nədə uçursunuz? Niyə tətənim edin? Yox, yox, həyəcandan, çünki neçə vaxtı mən ekrana çıxmıram. Səhətim elədi ki, sonra dedim, ölüb eləyərəm mən cəmaatinə sağlaşmaram. Allah ilə ağ elə. Sonra qurban olum dörəm. Nədə anışırsınız? Qeyd aşağı, millətindən üzr istə, halallıq istə, sonra baxarım, gətirirəm səni yanıma ya yox. O qədər əlimdən yıxıb ki, valla Allah andıcı, bir şey olanda hamınızın pretenziyası mənlədir. Əlimi ölçü, nəyə bu belə oldu, nəyə bu belə oldu. Axırda yalvara gəldim, bugünə çıxdım, sizi istəyəcəyə çıxdım. Sizə bilirsiniz, mən bir nazik bir... Mənim həyatımda olan bir şeydən danışım. Təbii ki, mən o insana çox borcluyam və şəxsi borcum da var. Vətən borcundan başqa, Şuşamdan başqa, Qarabağımdan başqa. Mənim bir insan kimi ona borcum çoxdur. O da ki, artıq bilirsiniz kimdir, Dəmir Yumruq deyəndə onun arqasında... Mənə elə gəlir, çox sağ olun. Oğul, bu alqışlar sizin alqışlardır. Mən ilə gəlir ki, Dəmir Yumruq deyəndə artıq bilirsən kimdən danışırsan və nə haqqında danışırsan. Var olsun. Mənə ona, o böyük insana, mən o deyəndə böyük hərflə deyirəm o insanın haqqında, şəxsi borcum da var. Rahatçılığım. Mən özümü insan hiss elədim. Mən özümü bir millətin zərrəsi, ancaq böyük bir millətin zərrəsi kimi hiss elədim. Və mənim üçün deyəndi, məni biraz tanıyan, bilən, bilir ki, vətən deyəndə üç anda gözümdə olur. Bir vətən deyəndə, bir şəhətlər deyəndə, bir də ki, bizim gim oxunanda özümü saxlaya bilmirəm. İstər istəməz, kövrəlirəm və Elgiz, sizə çox sağ olun ki, mən bu sözləri bugün deyə bildim. Çünki o insanın təbiətinin nazikliyinə baxın. Mən heç vaxt 23 il hərfini ümumiyyətlə həyatımdan çıxartmışdım. Hansı ay olursa olsun, mənim üçün 23 hərfi yox idi. Mənə ad verdi, Allah saxlamış. Zəng elədilər teleqrafdan. Flora xanım, təbrik eləyirəm. Dedim, nə ilə? Valla, bax, nə deyim sizə? Qurana and içirəm, millətimin namusuna and içirəm. Xəbərim yoxdur. Sizə ad veriblər. Abalı, nə ad veriblər? Yöbülüyə yox, bir şey yox. Nə ad veriblər? Dedilər ki, bəs həmi pensiya verdilər.
pensiya yaxud bir söhüldü, bir söhüldü. Hala, nə qədərdir? Mən biraz zarar açıram. Mən dedim, ah hala, nə qədərdir? Dedim, kızım, hiç özüm de bilmirəm. O tərəfi nə veriblər? Və mənə yüksək bir orden verdilər də. Və nə vaxt verdilər? 23-ü mənim üçün deyirəm, yoxdur. Heç bir ayda yoxdur. 23-ü vermədilər, Ağdam qayıtmışdı o, 23-ü Ağdamın işğal günü idi. Mənim üçün deyirəm də, yox idi. O günü vermədilər, çünki bilirdi ki, mən o günü heç vaxt... Qeyd eləmirsin. Qeyd eləmirəm. Verdi, bax deyirəm də, insanın nazikliyini, insanın insanlığı 31 iyulda, qızımın ad günündə. Nə gün. Və mənim qızımın... Çox sağ olun. Yazıldı, ömürlük yazıldı kızım, anonsuzdu doğulanda Flora Kerimova, Ruslan İmel'in işçisi bitmeyiydi o şimdi Flora Kerimova. Mene göre çok, çok eziyet çekti, ona da eziyet verdiler. Ancak o adı, o benim kızımın ad gününe bağladı. Benim için artık bilirsiniz de anayam. Çok bir fereh oldu. Ona göre diyorum ki, her ne olursa olsun, ben iki meftuma borçluyum. O sözü düzledim. Bəli, düzledim. Bir vətənime, milletime. Çünkü milletime, vətənimden ayırmıram. Bir de ki, o dahi insana. Herden diyorum, deyirler ki, yaltaklık eləyir. And içim yok. Mənə yaltaklık eləməyə de birinci düşmür. İkinci 83 yaşım var. Bundan beri heç nədə gözüm yoxdur. Heç nədə mənə lazım deyil. Bir baş daşıdır, onu da milletin çiğnində gedəcəm. Üçdən beşdən yığıb mənə baş daşı eləyərsiniz də. Və salam. Demək istəyirəm ki, ancaq umumi xalqımızın, milletimizin, vətənimizin borcu var. O insanın, o böyük insanın qarşısında. Bir baxın görün, bayın da deyəcəm, deyəcəksiniz belə. Onun qamətinə baxın. Я не хочу называть дальше имена. Он идет первым, а за ним семенит кто-то. И görsəm mir. Hərdən elə bir situasiya yaranır ki, ay Allah, bu suala, bu situasiyadan necə çıxacaq? Bax, necə onunla duymayasan, fərəh duymayasan, oturmuşuq rahat, qorxmuruq. Bilirik ki, sabah bizim günümüz, bak indi hanımlar, hanımlar qədər bugünün qədrin bilən yoxdur. Çünki hanımın oğlu gedir, əri gedir, qardaşı gedir, hanım boynu bükük qalır. Ona görə xanımların da başım belə əyəndə çox sağ olun. Onların içində mən də, mənim oğlum büyüyür, nəvəm büyüyür, qıymaram. Bilmirəm, bak istəyirlər yaltaq desinlər, istəyirlər nə deyirlər desinlər. Mən nəvə büyüdürəm, mən gələcək əskər büyüdürəm, mən gələcək qurban büyütmək istəmirəm. Ona görə bu nöqtə qoyuldu, illər də qoyulacaq və millətimizin boynuna bir şey düşür. Bugünkü pobeda, qələbə. Bugünkü qələbəni biz endirməyək, biz yaddan çıxartmayaq, biz ucuzlaşdırmayaq, biz qoruyaq. Mən nənə kimi deyim. İndi bir şey demişim size. Bir şey de deyim. Oho, bu alkışlar milletin alkışıdır. Bu alkışlar sizin alkışınızdır. Oho, bu alkışlar sizin her defa bu vətəna, bu millətə getiren pobeda. Qələbə. Qələbənin alkışıdır. İndi bir şey var, deməli, mən danışıram. Burada iki gözəl xanım oturub. Flor xanım, çox üzr istəyirəm. Qısa aradan sonra qaldığımız yerdən davam edəcək. Qısa ara. Bugün bizim çox dəyərli həkim, çox gözəl insan, Ülviyə xanımın doğum günüdür. Ülviyə xanımı təbrik edirik. Ona can sağlığı arz edirik. Çox təşəkkür bizim ginekoloq həkimdir, sizin həmkarınızdır Flora xanım. Gəl bura, siz də gəlin, tez-tez gəlin, sizi təbrik edirik, doktor.
Nə yaxşı ki siz bizim belişimizdəsiniz. Nə yaxşı ki bizim ailəmizin bir üzvüsünüz can. Təbrik edirik, var olasınız. Həmişə belə yüksək peşəkarlıq nümayiş etdirəsiniz. Biz sizdən çox razıyıq. Ümumiyyətlə pasiyentləriniz sizdən çox razıdır. Allah sizi qorusun. Çox gözəl həkimdir, çox. Yüksək səviyyədə və belə gözəl bir gün dəstəsində sizə təqdim edirik. Həmişə gözəl olasınız, xoşbəxt olasınız. Ginekoloq, ginekoloq həkimdir. Uzman doktordur. Var olasın. Flora xanım siz təqdim edin də gülü. O da bir xoşbəxt olsun ki, Flora xanım onu gülə təqdim edib. Mən xoşbəxt oluram ki, onu öpürəm, maşallah, qucağına acaq. Öpmək, qucaqlamaq və şəxsi naxış. Zaxçı yaxşıdır, yoldaşı yaxşı yerdəşdir, yaxşıdır. Oğlan tərbəli insandır. Ay, oğlan eşit. Özü də ki, çox xoşbəxtdir, mən bilirəm. Yoldaşı. Yəni, belə də hər tərəfli, yəni belə. Yoldaşı yaxşı yerdəşdir, yaxşı da baxır. Zaxçı da baxır. Elgis həmişə zarafatdan, hər dəfə zarafat edir. Allah onu can sağlasın. Sağ olun, var olasın. Təbrik edirəm. Çox sağ olun, minnətdarım. Can sağlığı sizə, təbii ki, bunların yarısı yox. Bütün bu gül şeylər sizin yoldaşınızdır. Niyə? Çünki hər bir kişinin, deyirlər, pristavitil. Nümayəndəsi. Nümayəndəsi onun xanımıdır. Xanımını görəndə o kişinin qəbiliyyətini görürsən, o kişinin maaşını görürsən. O kişinin... əl açıqlığını görürsən və cavanlara, qızlar deyirəm sizə, gördünüz ki, jadnəy. Xəsis. Gördünüz, xəsisdir, yaxındır. Yaxşı, Flora xanım, yaxşı nəzər olaraq. Bakının gecəsi olsa könlü qəşəng olur, Bakının gecəsi, gözəl mahmudur. Flora xanımın ifasında o qədər gözəl mahmudur, siz onu necə oxumusunuz və Ülviyə xanımın ən çox sevdiyi mahmudur. Ulinka, mənə iki dəfə bıraqsalar, qızlarımız ərsiz qalar. Allah'a düşün. O qədər deyərəm, deyərəm, axırda kişilər burada yığılıb məni deyirlər. Deyinirsiniz. Ötürəm sizə, təbrik edirəm. Elgiz məni qucaqlayır. Gül əlimdədir, belədir. Can. Yanı verdim. Ay Allah. Bayaq, sözüm yarımçıq qaldı. Demək, Kübra xanımdan getmişik bir məkama, Kübra xanımdan. Getmişik, əyləşmişik, ikimizdir hələ. İndi cəmaat gəlir. O, İlgiz bəy, necəsiniz, xoş gəlmişsiniz. Ay, Kübra xanım, nə xoş oldu sizi görmək. Üstündən bir saat keçdi, cəmaat çoxalıb. Flora Kerimova gəldi, əyləşdi. İndi insanlar dəstə-dəstə gəlirlər. Biz də ki, indi özümüzü hazırlayırıq ki, bizdən yaxın görüşəcək. Bizim üstümüzdən qaçırlar, Flora xanımı öpürlər, şəkil çəkdirlər. Bizim yanımızdan qaçırlar, öpürlər, Flora xanımı şəkil çəkdirlər. Kübra xanım əydi mənə ki, mənə bax, bir də bundan heç ara getmək. Bunun yanında bizi sayaq. Bunun yanında bizim üzrümüzə baxaraq. Salamımızı getirin Kübra xanım. Sizə çox istəyirəm. Biz sizin yanınızda deyirik. Ümumiyyətlə, Flora Kerimovanı sevməyən mən valla görməmişəm. Azərbaycan xalqı nə qədər sevir Flora xanım. Mən bunu dəfələrlə şahid olmuşam. Və bugün Ülviyə xanımın doğum günü onun arzusudur. Gözəl bir mahnı gəlir. Bakının gecəsi, alqışlayaq. Allah Bakımızı həmsə var eləsin. Qızım, qurbanın olun, bir dənə ya bir daha? Bir daha deyir. Elə ikisi də, bir dənə sən, bir dənə. Valla bir dənəsiz, Flora xanım. A qızım, o bir dənə desəydiniz, diliniz quruyardı. Bir daha, bir daha. Çox sağ olun. Təşəkkürlər. Çox sağ olun. Çox sağ olun, Flora xanım. Əyləşin, canım mənim. Öfürəm sizdə. Allah, sizlər olmasaz bataram. Cavab. Əyləşin. Kəşi rəhmətli sağ olardı. İlham Məhquliyeva sağ olardı, baxardı sənə. Canım mənim. Gələn hafta məni çağır. Qay nəfif, qay nə inəyəcəm? Qurban olun, rəhmətli sağ olsun. Allah rəhmət eləsin. Valla sevinər. Sizi görəndə həmişə İlham xanım sevinirdi. Yürəyim, ikisini də çox istəyirəm, valla. Oturub, vedrələr sayacaqdır. Hə? Neyin deyirik? Vedrələr sayacaqdır. Nə vedrələr? Həh, yaxı, yaxı, yaxı. O sizin sənətiniz haqqında gözəl sözlər deyir. İnanırsınız ki,
İlham mən... xanım, Quran haqqı dedi ki, Flora xanım sənətkardır, sənətkardır, sənətkardır. Allah haqqı. O... Nəsə, nəsə, yo, bizim... Yo, mən sizə bir şey deyim. Hələ bunlar elbi yox. Bir dəfə nə desə yaxın. Avalla naxışım yoxdur. Dedi ki, Flora Kerim və Elgizlə gedib mənə... Əlim üzündə qaldı. İnanırsınız, 3 il mücadilə apardım ki, bunların ikisini bir verilişə gətirim, 30'dırım yan yana da. Yo, mən sizə deyim. Getdim, gəldim, getdim, gəldim. Ayaqlarım daha, ayaqqabım yırtıldı deyə Flora xanım qapısına getmə. Ay Flora xanım, qurban sənə. İlhamə xanıma gedirdim, İlhamə xanım. Bilirsən, Elgiz, mənim üçün problem yoxdur. Mənim üçün problem. Üstündən bir saat keçir, zəng eləyəm. Yox, yox. İndi gəlirdim Flora xanıma, Flora xanım dedi ki, sən, sən bilirsən nələr olar, yəni ki, o mənə məsələ nəsə deyər, hansısa məsələ ilə bağlı deyirdim, Allah haqqı, bax ikinizin ortasında oturacağım da, nə olar, nəsə alınana yaxın onun ömrü fəda eləmədi. Elə bil ki, bir balaca nəsə işi ucu var idi, mən həyatımın ən xoşbəxt insanı olardım. Bilirsiniz, həyat nə qədər qısadır, bir günün içində yox oldu, getdi, düzdür. Biz indi nələr olub, indi Flora xanım məncə indi hiç danışmayacaq. Mən çox pis oldum. Siz də təbii ki, çox pis oldunuz. Zənglədim mən Flora xanıma, elə üzüldü, elə üzüldü. O onun içindən gəldi, dedi ki, heyf, yəni Allah rəhmət eləsin. Ürəkdən ona Allahdan rəhmət dilədi. Bax Flora xanım, o da onun böyüklüyü idi. Nə bilim, nəsə həyat belədir. Ona görə də biz sizi möhkəm tutub saxlamışıq, bax belə. Çox sağ ol. Və hesab edirəm ki, hesab edirəm ki, elə uzun illər, uzun illər siz gəlib çıxacaqsınız efirlərdə xalqınızı, sizi sevən insanları sevindirəcəksiniz. Allah sizin səsinizə də qüvvət versin. Çox sağ ol. Ondan sonra özünüzə can sağlığı versin, üzünüz həmişə gülsün. Çox sağ ol. Nəvəniz, görün nə gözəl nəvəsi olub. Şəkər, dünya gözəli, baxın, maşallah, ay nənə sənə qurban, ay nənə sənə eyvəm. Gözdən və nəzərdən uzaq olsun. Siz çox xoşbəxt nənəsiz, görünməcə gözəl nənəniz varsınız. Ay Flora xanım, o qədər sevindik, o qədər sevindik, o qədər sevindik ki, bəs bizim Zümrüt balamız da, demək, bax belə, gözəl bala sahib oldu. Evlatlarım şəbəkə qoşdular, dedilər, Allah bilir kimə gedib ərə. Bu insanların dili niyə belədir? Babayev deyə, mənim nənəm baba, dəvəm Babayevdir. Can. Valla. Bəli. Nənəsinə. Çox şirindir, maşallah, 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 maşallah. Ona görə də bax, bu nəvənin xeyrini görmək üçün siz yaşamalısınız. Ağ eləmin. Özünüz onu məktəbə aparmalısınız. Ağ eləmin, oğuş, oğuş olun, belə, niyət. Valla, mən sizə bir söz deyim, mən belə görürəm ki, aşağı 100 il var belə. Onu zəşək. Allah Allah, bu sinə bir şey. Allah sevdiyi insanlar yaşadı. Yaqut vermədi kablokumu, gecikdi. Yoxsa gələcəkdim fosiləmə. O süfürtkisin siz deyirsiniz, mənə. Səndə var, yaşayacaqsın. Mən elə dedim, dedim ki, görürəm sizin ki, o dinamikanız, ondan sonra o rənginizin gözəlliyi. Maşallah, maşallah, milyon dəfə maşallah. Flora xanımın ürəyi o qədər təmizdir, o qədər safdır ki, Allah onun qəlbinin suyunu verir. Ona görə də gəlir ki, cavandır. Qızım, bir şeydir rənginizin gözəlliyi. Sürtməmişəm axı. Sizin öz təbii rənginizin gözəlliyidir də. İnsan görürsünüz ki, bəninizi görürsünüz saralır, görürsünüz ki, boğuntu olur. Hə, hə, tərif. Mən həkimlərdən işləyirəm, gəlir də bura xəstələr. Amma maşallah, maşallah, rənginiz elə bir çiçəkdir. O göstəricidir. İnsanın rəngi onun daxili sağlamlığının göstəricisidir. Birinci üzün rəngindən, gözün rəngindən baxırsan ki, hə, o üzüqdür ya bu üzüqdür. Nəsə, qurban olun, Allah sizə çağırsın. Allah sizi gözlərdən qorusun. Mən həkimə gedəndə rəngimə götürəm. Ay doktor, rəngimə baxın, o üzüqəm yoxsa bu üzüqəm? Təzqin var axı, qalxır 180-200-ə. Hə, belə. Nəsə, gözəl insanlar, bilirəm, hamımız çox sevinirsiniz, Flora xanım çoxdan idi, yox idi efirdə. Bugün bizim üçün bayramdır. Həqiqətən, Flora Kerimova bayramıdır bugün. Suallarımız da çoxdur. Amma, demək, Ülviyyə xanım bizim dəyərli həkim, doktorumuzun həm ad günüdür. Və bir daha bildirmək istəyirəm ki, ginekolog həkim kimi bizim verilişimizdə fəaliyyət göstərir. Xəstəsi var, müraciət eləyən. Və bütün Flora xanım, o qədər ağır vəziyyətdə olan insanlar, xanımların həyatını qutarır ki, o qadın. Mən keçən dəfə verilişdə də dedim, hər dəfə də istəyirəm bu haqda danışam. Gecə saat 2-də ölüm ayağında həm ana, həm uşaq, biz ki, özüm şəxsən mən bunu yaşadım, biz onun çırağına gəldik, onu tutduq, onun yanına gəldik. O ki, o insanları, hər iki insanı xilas elədi, ona demişdilər ki, öz həkimi dedi ki, aparın.
Elə evdə ölsün də yani, burada ölməsin. And olsun Allah'a, bak Allah'ımıza and olsun deyirəm. Daha siz təsəvvür edin ki, evdə nə müsibət idi. Ana da əldən gedir, uşağı da. Belə bir vəziyyətdə o, gətirdilər onun yanına, o xəstəxanada ki, o ananı da qutardı, uşağı da qutardı. Uşağın şəki bax, həminki əməliyyatdandır deyəsən görüntülər. Uşağı da, hə, bəli, həmin əməliyyatdandır. Halal olsun ona, halal olsun. Hamilton verilişin aparışı. O Türkiyə ərə gitmişdi axı. Gedib demək, o birinci uşağı məhv oldu. Ana ola bilmirdi, o həyatı da onu dağıldı, ana ola bilmirdi də o. Birinci həyatı dağıldı, nəsə, demək, birinci uşağı da dünyasını dəyişdi uzun ildən sonra, 10 neçə ildən sonra. İkinci uşağı da, demək, neçə aylıq idi doktor bətnində? Gülnarənin uşağı neçə aylıq idi? 5 aylıqdı. Yoxdur, mikrofon yoxdur. Və, hə, demək ki, gəlirlər, qaça-qaça gəlirlər ki, bəs burada bir Azərbaycanlı xanım ölür. Türkiyədə, o Türkiyədə işləyir, memorial xəstəxanasında. Bu da gənc həkim Azərbaycanda qaça-qaça gəlir ki, heç bilmir, Gülnarəni heç tanımır o. Bax, bizim gətirir görüntüləri. Onu ölüm ayağında gəldi və onu ölümdən xilas elədi. Gülnarə bizim verilişimizə baxır və doktoru görür bizim verilişimizdə, özünə borc bildi ki, zəng və bura gəldi. O qədər minnətdaram dedim mən. Mən özümə borc bilirəm ki, gəlin burada studiyada ona öz təşəkkürümü bildirim. Görüntüləri bax göstərirlər, nümayiş edirlər. O vaxtdan da münasibətimiz devam edir Gülnarə xanım. Çox insanların həyatını qurtarıb. Çox dəyərli, çox peşəkar həkimdir. Nə yaxşı ki, bizimlə bir yerdədir. Nə qədər insan, bir qadın gəlib. Siz həkim ginekoloq bilirsiniz də. Demək ki, qadında demək onu bilmirəm də tibb dilində nə deyirlər, sallama var. Elə bir 5 kiloqram. Onu nə halda gətirdilər? Dəhşətli bir şey idi. Bax, onu da həyatını xilas elədi. İndi mən bildiklərimi deyirəm də. Görün, nə qədər mən bilmədik insanların o həyatını xilas eləyib. Allah ona can sağlığı versin. Minnətdaram, sağ olun. Gələn həftə biri siz nə olacaq? Bir şahid ailəsi, qadının oğlu getdi müharibədə, həlak oldu. Həmin ailəyə bizim dəyərli doktorumuz yenidən bir evlat bəxş eləyib, qardaşın yoldaşı. Onlar da sonsuz idi, uşaqları olmurdu. Başa düşürsünüz, bir qardaşı demək sonsuzdur, uşaq olmur neçə ildir. Digər oğul da kişini öldü getdi. Kişinin çırağını yandıran yoxdur nəvəsi. Və hələ bir, buyurun. Elgiz bəy, əslində o ailə bugün gələcəkdi, amma atalarının sözü var. Bizim klinikanın önündə qurban kəsmək istəyirlər və ondan sonra biz o çəklişi də verəcəyik inşallah gələn həftə. Neçə ildir idi onların uşaqlar olmadı? 9 ildir. 9 ildir yoxdur. Daha getmədikləri yer, bax bu ailədən söhbət gedir. Və onların ailəsi sevinəcək, çıraqlar yanacaq. İnşallah, inşallah. Və doktorun nömrəsini yazın. Bütün ginekoloji xəstəlikdən əziyyət çəkənlər, xanımlar, siz müraciət edin bizim dəyərli doktorumuza 050-773-30-30, 050-773-30-30. Baku Medical Plaza'da qəbul edirik xəstələri. Və Tural və Sevda xanım, konkret bizdən demək, siz Turalın işinlə bağlı istəyirsiniz ki, işi olsun, ha? Yoxsa biz maddi sizə dəstək göstərilməsini istəyirsiniz? Var orada mikrofon, yalnızda. Mikrofon. Qalsın. Yox, günahımız işləyirəm işləməyinə. Hə. İndi krediklərim var, o ödəyirəm, evin kirayəsini bitərirəm, 2 ayda ödəyə bilmirəm, 2 ayda cülümdür, uşaqlar çünki məktəbəyə də getdiyinə görə. 2 ay evin pulunu ödəyə bilmirsən, çıxardılar evdə. Bəli, 5-in qarşısını tökmüşlər çölə, dedim, xahiş edin, yalvardım. Həmişə ayın qabaqcadan verirdim də, qabaqcadan verib girirdim, indi biraz çətinliyim olub, işim məhkəmədə olduğuna görə beləncəyik. Məhkəmədə dedim ki, ayın 10-si müxbirlə görüşmüşəm, Ləzərdən gələn dəmir ustası. Deyir, 3000 verməsin, şahidi götürməyəcəm. Qardaş, sən işlə bağlı müraciət etməyəsən, yoxsa biz sən maddi dəstək istəyirsən? Həm də maddi dəstək istəyirəm, həm də ki, mən bu məhkəmənin əlaqədə kömək istəyirəm. Məhkəmənin görə nə qərar çıxardacaq da, sənin elə hüquq var? Qərarı çıxardım, zəng eləyib deyiblər, 3000 ver, şahidi geri götürüm. Nə cəza kəsdilər sənə? 3000 verməsin, iş kəsiləcək də. Hə, 3000 olan sən pul verməlisən. Verməliyim, verməsin, iş kəsiləcək. Vallahi mən nə deyim, bilmirəm nə deyim. Şəhədin geri götürüm. Buyurun xanım. Mən özüm pensiyalıyam, əliliyimə görə pensiyalıyam. Yəni, gözdən də zəliləm, ayaqdan da beləyəm. Yəni, əliliyimə görə pensiyalıyam, kredit götürmüşəm, malicəmə görə, ancaq ora ödəyirəm. Evi hər ay əvvəl-əvvəl beləncə qəpik-qəpik yığıb verə bilirdim. İndi verə bilmirəm, 2 aydır.
Heviyyət deyir, büyünü, akşam Allah qədər, 5-in yaşı tökmüşdü bayraq. Yalvardım, yaxardım, heç uzun. Bir gün bizə mövlət edilir. 3 uşaq. Evdə də 3 uşaq, bəli. 3 balaca uşaq. Valla bizim ekranda yazılıb nömrə, mən nə deyim, mən bizim iş gücümüz televiziyaya, yəni televiziya vasitəsilə insanların diqqətdən çatdırılmaqdır, vətəndaşın o müraciətlərini kömək eləmək istəyən. Buyursun, bunların müraciətini dəyərləndirsin. Eyvah, mən cazı verəm, telefonu neçədir? Kömək etmək istəyən yazsın. 3 uşaq, ondan sonra ikinci qrup əlil qadın. Özlərinə də yazsınlar da, özlərinə kimisə geçsin, özlərinə görüşsün, özlərinə verə bilər. Ya zəng gələsin. Bizə də müraciət eləyə bilərsiniz, biz sizin görüşmənizi təmin eləyərik. Ekranda görünən nömrəni yazın, 050-273-16-71. Aha. Və demək, buyurun, əyləşin. Bir aşırı kök qadın gəlib, gəlsin o kök qadın, Nahid, aşırı kök qadın gəlib. Bizim Elşad Rızaev bu ildə bizimlə birlikdə olacaq. Elşad Rızaev demək, bariatrik metabolik cərraxdır. Çoxlu sayda aşırı kök olan insanları əməliyyat edib və ekranda indi görürsünüz nə qədər kök xanımlar, bəylər gəliblər bizim verilişimizə və ideal bədən quruluşunda sonradan insanların qarşısına çıxıblar. O cümlədən bizim öz həkimlərimiz, öz həkimlərimiz də Elşad bəyə müraciət edib və mən çox sevinirəm ki, bu neçə ildə bizim bir uğursuz əməliyyatımız olmayıb. Bu çox böyük göstəricidir və bütün bunların nəticəsidir ki, Elşad bəy artıq, mən deyərdim ki, dünya şöhrətli həkimə çevrilir o fəaliyyətlə görə. Özü uzmandır. Türkiyədə kifayət qədər tanıyırlar, orada əməliyyatlar eləyir, Gürcistanda əməliyyatlar eləyir, Almaniyadan, ümumiyyətlə, Avropadan gələn, bax, xanım Avropadan gəlir, Almaniya vətəndaşıdır. Baxın, əvvəl belə idi bizim studiyamıza gələndə, indi də bax belə, model kimi. Demək, indi də Rusiyada biz əməliyyatlar eləyirik, Moskva şəhərində, onun peşəkarlığına görə. Səhiyyə Nazirliyi tərəfindən lisensiya verilib ona, icazə verilib rəsmi ki, o Rusiyada demək vətəndaşları əməliyyat eləsin. Bu bizim dəyərli doktorumuz. Gəlin! Kökdü də, hə, çox kökdü. Salam, xoş gəlmişsiniz. Mikrofon götürün, zəhmət olmasa, hələ əyləşməyin. Ayaqsızda dayanın, profildən dayanın. Neçə kilosuz? 123. Hə? 123. 123 kiloqram. Siz neçə yaşınız var? 37. 37. Ailəlisiniz? Bəli. Neçə uşağınız var? 3. 3 uşaq anasısınız? Bəli. Uşaqlar olundan sonra köklənmə getdiniz? Bəli. Əsəb keçirirdiniz? Bir həm əsəb, həm zobum var deyə problemim var. Hə, o kökəlmə verir, düz deyirsiniz. Doktor, buyurun. Əgiz, demək, təşəkkür edirəm bu ildə, bu sezonu dəvət etdiyinizə görə. Mən artıq 4-cü sezondur ki, ayrı bir ailəsindən bir yerdəyim. Bundan da çox məmnunam. Bu ildə eyni şəkildə inşallah davam edəcəyik. Xanımla mən arada danışdım, 123 kilo oldu, amma fikir versəniz, buradan yuxarı baxsanız sanki 123 kilo deyil. Yəni, haradasa bir 70 kilo, 80 kilo kimi. Üzü o qədər, bədəninə görə üzü kök deyil o qədər. Pilənmənin müxtəlif növləri var. Buna biz armud tipli pilənmə deyirik. Yəni, pilənmənin demək olar ki, bu hissədən aşağı toplanması. Bəs üzü olanda nə pilənmə deyirsiniz? Onda alma tipli pilənmə deyirik. Onda alma deyirsiniz. Bəli, alma tipli, bu mərkəzdə toplanması. Xanım təxminən boyuna görə 60 kilo bədənində pi var, pi kütləsi var və bu, elə bir həddir ki, sadəcə bunun qurtuluş yolu əməliyyatdır. Əməliyyatdan başqa heç bir vasitə xanıma köməkliyə eləməz. İnşallah çalışarıq ki, köməklik eləyək müayənədən qəbullardan sonra. İnşallah, inşallah. Yaxşı, biz... Bir əməliyyat olmalıdır. Yox, yox, mədəkçilə arıqlayacaq da. Bu, qidalanmaqla bağlı bir pozğunluqdur bədəndə. Biz mədənin həcmini kiçildirik, iştah azalır, az yer və bütün o əlavə pillər hamısı əriyib gedir. İndi Flora xanıma biz nümunə göstərək. Ayrıbet televiziyasının əməkdaşı bizim hamımızın dəyərlimiz Arzu xanım. Əvvəl necə idi? Ekranda göstərin. Arzu bax belə idi. Bizim verilişimizə gəldi. Əvvəli necə idi? Bax belə gəldi Arzu, bax bu xanımdır. Bax, bu şəkildə gəldi bizim. Hələ demək olar ki, bu xanımdan eyni. İştahası var. Hə, da yiyir da, bəs nə? Demək, Arzu xanım belə idi. İndi Flora xanım, biz əməliyyat eləmişik. Arzu xanım yeni görkəmi ilə dəvət edirik studiyamıza. Baxaq görək, necə olub? 200 neçə kiloqram olan xanım
Hal-hazırda necə görünür? Gəlmişsən, səfa gətirmişsən. Maşallah. 230 kiloqram idi bu. Arzu, görün, elə, nə dəyişiklik, elə təzə olub, o qədər də. Ay Allah, maşallah. Çox yaxşı görünürsünüz Arzu xanım, maşallah. Neçə kilo gedib hələ ki? 30 artıq bir, bir günlər səhər baxdım 31. 31 kiloqram verdiniz bəli, artıq. Bəli, hoca gedib. Maşallah. Qurtulmuşam. Qurtuldu, canınız qurtardı. Bu paltar, amma xərcə düşdünüz amma biraz. Yox, bu paltar 10 ilin paltarıdır. Mənim ən sevdiyim paltardır. Və hal-hazırda mənə olur və çox, çox sevinirəm. Can. Şeylə də maşında, paltarların qırağını belə maşında tanışmışsınız. Hə, belə dəyərli, qəşəng, sevimli paltarları hə, elə eləyəcəm. Çox güzel. Məcbur. Çox nə demək istəyirsiniz həkimdən? Çox sağ olun, doktor. Yəni, çox doğrudan da bir insanı xoşbaxt eləmək böyük bir savabdır, amma yüzlərlə insanı xoşbaxt eləmək, o, yazılan yazılır. Çox sağ olun, doktor. Doğrudan da çox xoşbəxtim. Nəinki, həm sağlamlıq, həm yaraşıq, həm sağlamlığım, bütün problemlərim gedib, sağlamlığımla bağlı bütün problemlərim gedib. Maşallah, çox özünü yaxşı hiss edirsiniz. Və çox gözəl hiss edirəm, yürüyürəm, qaçıram, rahat. Tamam belə. Bir dənə qaldı ailə qurmaq. İnşallah o da olar. Deyin də o da qısa. İnşallah, mütləq. Artıq hazırlaş gələcək namizədlər. Və doktorun nömrəsini yazın zəhmət olmasa. 055-506-30-30. 055-506-30-30. Olimp Hospital elmlərdə yerləşir. Doktor Elşad Rızayev. Alqışlayaq və qısa aradan sonra qaldım gəlir davam edəcək inşallah. Hamilə qadın gəlsin, gənc deyil, bir hamilə qadın gəlib bizim verilişimizə. 3 aylı hamilədir, anasından gəlib, tək gəlib qız. Gəlin. Və bu arada bizim çox dəyərli nevroloq həkim Nailə xanımı salamlayırıq. Xoş gəlib, səfa gətirmişsiniz. Bu mövsümdə də verilişimizin nevroloq həkimi olacaq Nailə xanım. Nailə xanım can klinikasının rəhbəridir və o çox peşəkar bizim verilişimizdə fəaliyyət göstərir. Bizim xəstələrimizi dəstə-dəstə qəbul eləyir, təmənnasız. Aksiyalarımızda iştirak eləyir və gəlin də və biz ondan keçən mövsüm çox razı qalmışıq. Bu mövsümdə inşallah bir yerdə çalışmağa qərar vermişik. Bugün yaddaş pozulduğundan danışacaq. Niyə insanların yaddaşı pozulur? Bir balaca məlumat verək, yaddaş pozulduğundan danışaq. Aha, buyurun. Öncəliklə xeyirli olsun. Yeni açılışda daha böyük uğurlarımız olar deyə düşünürəm inşallah. Və uşaqların və böyüklərin nevroloji xəstəlikləri ilə bağlı yenə də əlimizdən gələni edəcəyik. Düzdür, bizə müraciət edən xəstələr orta ağır dərəcə qrup xəstələrdir. Çox yüngül olan xəstələr adətən müraciət etmirlər. Yaddaş azalması haqqında niyə danışmaq istədim bugün? Çünki dünyada, baxın, rəsmi qeydiyyata görə 2020-ci ildə 55 milyon Alzheimer xəstəsi göstərildi. Yaddaş. Və bu rəqəm sürətlə artır. Bəli. Düşünün, 2030-cu ildə 80 milyon olacağı və 2050-ci ildə isə 140 milyona qədər çatmaq gözlənilir. Doktor? Alzheimer xəstəliyinin səbəbləri çox müxtəlifdir. Ən geniş yayılmış yaddaş azalması ilə gedən bir beyin xəstəliyidir. Bu səbəbləri bugün danışmayaq sizinlə, amma əsas məsələ nədir? Yaddaş azlığı xüsusilə pandemiyadan sonra çox insanda müşahidə edilməyə başladı. Və pandemiya, COVID infeksiyası Alzheimer xəstəliyinə uyğun olan beyində bölgələri zədələyir. Ona görə yaddaş azalmasının ilkin mərhələlərində
artıq klinikamızda ən müasir testləri edərək və müalicələri həyata keçirərək Alzheimer xəstəliyi mərhələsinə qədər artıq biz müalicələri Maşallah. Həyata keçiririk. Can klinikasında çalışırıq. Xanım eyni zamanda can klinikasının baş həkimidir. Amerikada demək təhsil alıb doktorumuz Türkiye Ege Üniversitesi'ndə nevroloji üzrə uzmanlık təhsil alıb. Amerika Birleşmiş Ştatlarının Minnesota Üniversitesi'ndə nevroloji üzrə uzmanlık üst təhsil alıb. Hazırda can klinikasının baş həkimi, Bakı Nevroloji Mərkəzinin rəhbəri, Amerika Nevroloji Təşkilatının üzvüdür. Və xəstələr təqdim etmişdik. Görək necə özlərini hiss edirlər. Gəlin, tez gəlin. Aha. Buyurun, uşaqları gətirmişdiniz. İki uşağınız var. Sizin ikisi də xəstədir, yanımdan xoşdular. Bəli. Can, ay Allah, nə yaxşı gülürlər. İkizdirlər bunlar. Bəli. Maşallah, Allah saxlasın. Nə idi olan problemi? Əsəbi idilər, yatmırdılar, yuxusu çox olurdular. Gecələr yatmırdılar. Bəli. Getdiniz Nailə xanımın yanına. Bəli. İndi vəziyyət necədir? Çox gözəl, yaxşı. Rahat yatırlar. Bəli, yatmaqlar çox gözəl. Həkiminizə nə demək istəyirsiniz? Təşəkkürümü bildirmək istəyirəm. Çox sağ olsun. Can, çox təşəkkür. Alqışlar. Var olsun Nailə xanım. Demək istəyirəm ki, həqiqətən də uzman adına layiq doktordur. Əlbəttə, əlbəttə. Çox Allah ona can sağlığı versin əlbəttə. Və onlayn da qoşula bilərsiniz, hə doktor? Bəli, onlayn müayinələrimiz var, konsultasiyalarımız var. Yəni bunlar ölkə xaricində yaşayan insanlar üçün və bizim bölgələrdə olan insanlar üçündür. Hansı ki, Bakıya gələ bilmirlər. Onlar üçün onlayn konsultasiyalar həyata keçiririk. Və müraciət edə bilərlər. Bir də buradan bir elanı bildirmək istəyirəm. 17 dekabr tarixində Göranboyda yerləşən Medlife klinikasında olacağım. İnşallah. Bilirsiniz, o bölgədə həddindən artıq çox nevroloji xəstələr var. Hansı ki, Bakıya gələ bilmirlər. Bu xəstələrimiz üçün də köməklik göstəririk. Ona görə indidən qəbula yazıla bilərlər 17 dekabr tarixinə. Hə, zəng eləyin. Telefon 050-828-4545. 050, hə? Bu telefondur. Bəli, bəli, bəli. 050-828-4545. Təşəkkürlər, çox sağ olun. Allah balalarınızı qorusun. Maşallah. Çox sağ olun, var olasın. Buyurun. Və zəhmət olmasa sən də gəl. Nə oldu sənə? Gəl. Kim? Hə, siz elə bilirəm sən müraciət edirsiniz. Gəlin tez. Bayaqdan ağlayırsınız. Mən görürdüm sizi. Sizin həyat yoldaşınızdır xanım, Aynurə xanım. İldırım bəy. 20 ildir evlisiniz. Orada dayanın zəhmət olmasa üzünüz kameralara. Ay sağ olun, hə. 20 ildir evliyik bəli. Uşaq var? Bəli, var, uşaq var. Üç uşağınız var? Elə uşağımızın birincisi, üzr istəyirəm, dünyaya gələndən sonra bu xəstəliyi tapdı yoldaşım. Nədir kişidə xəstəlik? Depressiya adlandırdılar. Epilepsiya? Depressiya. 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 Adətən uşaq dünyaya gələndə insanlar sevinirlər, bayram edirlər. Bu kişi niyə depressiyaya düşdü ki? Niyə bilmirəm. Heç bir həkim də kökünü bizə başa salmadı ki, bu... Gəh dedilər əsəb pozğunluğu, gəh dedilər depressiya. Harada işləyirdi ki? Rusiyada. Hə? Rusiyada işləyirdi. Hə, nə olursa orada olub da. Danışmadı sənə nə olub Rusiyada, nə gəlib başına? Yox, danışan da öldü. Əsas budur ki, danışan. Orada nə nəsə yaşayıb o? Dün keçirdiyi hissəni... Hansısa hadisə baş verir. Bəli, mən də elə başa düşürəm. Bəli, orada nəsə baş verir. Ya bunun gözünün qabağında nəsə hadisələr olub? Yəni, aktiv olmayan şeylər haqqında o qədər inandırıcı danışır. Mən olmasam, kənardan ayrı bir nəfər olsa, onu həqiqətən elə də dəyərləndirər ki, bu həqiqətdir. Amma əslində həqiqət deyilən heç nə yoxdur. Yalan danışıram, özünə uydurur. Elə gəlir ona, uydurmur. Qeyri-real ona elə gəlir də, bax, budur, bizim dərdimiz budur. Onlar bir-iki sual verir mən. Bunu demək, bir neçə sual verir. Xanım, dini mövzulardan danışır. Xeyir. Əsas mövzusu nədir bu, kosmosa? Xeyir. Hə. Elə gəlib ora çatır. Kosmosa gəlib çatır. Qısqançlıqdan, bax, bir dənə oradan başladı qısqançlıqdan. Yoxsa elə o qədər savadlı, oxumamış savadlı, hər şeyin yerini bilən olmamış. Özündən soruşaq görüb dərəcəni təyin etmək üçün. Nədir sizi narahat eləyən, İldırım? Elə belə biraz streslər daha keçir. Aha. Nervi. Gözünüz adına bir adam falan görünür, nəsə belə. Məncə yox, qara basmalar olur səndə. O boyda yox, amma var da elə şeylər. Qara basmaları da var. Öz-özünə danışır. Psixolojidir, bax. Nevrolojidir. Psixoloji deyil bunlar. Bunda psixoloji deyil. Psixoloji deyil. Psixologiya, ümumiyyətlə bilirsiniz, normal insanlarla məşğul olan elm sahəsidir. Amma nevrologiya nədir? Artıq beyin fəaliyyətinin pozulması, onun strukturunun pozulması nəticəsində ortaya çıxan xəstəliklərlə məşğul olur.
Təbii ki, aydınlaşdırmaq lazımdır, ama onu qeyd edim ki, əksər nevroloji xəstəliklər qrupumuz var bizim. Kənardan psixoloji görünə bilir, çox vaxt düşünürlər bunda depressiyadır və yaxud yaşlanıbdır, ağılını itirib və s. Bu insanlarda şübhəcil davranışlar olabilir, öz-özünə danışa bilirlər, qeyri-adekvat hərəkətlər olabilir. İçinə qapanıq olurlar, düşünürlər ki, bu depressiyadadır və s. Və yaxud yorulub, və yaxud əsəbidir. Bunun kimi şeylər deyil, təəssüf ki, altında ciddi xəstəliklər yata bilir. Ona görə bəli, mütləq araşdırmamız lazımdır. Qəbul edirik. Doktorumuz yoxlayacaq. Mikrofonla verin. Mikrofon verin Flora xanıma. Deyir, bunu ailədə onun münasibəti sizlərlə əsəbidir. Heç nədən Hər şey müdaxilə eləyir. Müdaxilə eləyir. Əslində, heç bir şeyə müdaxilə eləmir. Özü elə olmuyor, tələbkar olubdur. Hər şeyə ciddi yanaşan olubdur. Özü mataris ustadır, əli qızıl kəsir. Ama ben her şeye ihtiyaç duyuyorum. Aydındır, biz kabul edelim. Nailə doktor yoxlayacaq, hanım. Ciddi yanaşabilir. Nailə doktor yoxlayacaq, ne lazımsa eləyəcək. Narahat olmayın, Allah şəfa versin, kesmiş inşallah. Olsun. Siz de üzü gülər gələrsiniz. Və o hamilə qız gəlsin, buyurun. Hamilə qadın gəlsin. Bir şey təyin edə bilmədim. Bunlardan hansı qızdır, hansı ana? Valla, maşallah, bu anadır. Ana sizsiniz. Müsailə xanım sizsiniz. Çox cavan görünürsünüz, ay Müsailə xanım. Maşallah, maşallah. Mikrofon var orada sizdə. Mikrofon var mı? Hə. Qız demə hamilədir. Neçə aylıq? 5 aylıq. 5 aylıq hamilədir. Bəli. Atası kimdir uşağın? Hüseynov Nərman, Tol şəhərindən. Toz şəhərinə. Qohumdur, tanışdır. Harada dostu. Yox, biz elə bir 2 il bundan öncə orada qız almışıq. Elə bir gəlinimiz oradandı da. Neyinizdədir o qohumu? Oğlanın neyisizdədir? Oğlan qohumu deyil. Prosto belə slučayla bunlar tanış olublar da eləcə bir. Bəs niyə qohumluq söhbətini saldı? Elə bir o qohum gilə gəl eləyib də Diana. Hə, demək siz, demək Tovuzdan qız almışsınız. Onlara gedəndə bu oğlan da oradaydı. Amma qohum deyil. Xeyr, xeyr. Ay, sağ ol. Hə, tanış oldular qızla. Sonra nə oldu? Amma mən bilmirdim. Bir gün Diana o yoxa çıxdı. Mən elə bir axtarışla bağlı getdim də. Həm uşağı axtarmaqla bağlı. Hə, bir də gördü ki, qız yoxdur. Yoxdur, hə. Qız qoşulub qaçıb ona. Həmin oğlanla, hə. Oğlan hara qaçırmışdı qızı? Sonra elə bir axtarışa gedəndə deyirlər ki, narahat, uca bilirdilər. Bilirəm, qızı hara qaçırmışdı oğlan? Evinə aparmışdı. Öz evlərinə. Bəli. Atasının, anasının yanına. Bəli. Ki, mən bu qızı alıram, evlənirəm bu qızla və bunlar bir yerdə yaşadılar. Ora-bura şikayət eləmədi, hə? Yəni, qızın da məni sevir, mən də sizin qızınızı sevirəm. Siz də şikayət eləmədiniz. Siz də razılaşdınız bununla. Dürücü gördüm, hər kəs dedi, hə, razılaşdım da. Amma inciliydim, ailədən çox inciliydim mən. Sonra nə oldu? Sonra araşdırmağa başladım. Elə bil, oğlanın mamasını hamı belə pis dedilər, amma atasını yaxşı insan kimi dedilər. Hətta oğlan da yanımda olanda belə o kətdən mamasını pislədilər oğlanın yanında. Elə oldu, 2-3 ay mən getmədim onların evlərinə, belə inciliydim. Həmişə oğlan deyirdi ki, Müsailə xanım, mən gedirdim uşağı prosto belə görürdüm də. Sonra dedi ki, Müsailə xanım, gəl evimizə də, bəs mamam, babam səni gözləyir. Eləcə getdim, gördüm, yox, maması mənə xoş münasibət göstərdi. Dedim, hətta oğlana dedim ki, bəs Nəriman, elə mamanız da mənə sözlər deyirdilər ki, amma mamanız həqiqətən belə məni yaxşı insandı, yəni yaxşı münasibət gördüm. Sonra birdən-birə həqiqətən o deyilənlər kimi o mama ucu görsəndir. İndi qaytarırlar qızı dala, geri qaytarırlar. Belə oldu, polis bölməsindən getdim, uşağı orada elə bil, onları çağırdılar, profilatik söhbətlər apardılar onlarla ki, bəs... Polisə niyə getmişdin ki? Uşağınla bağlı, uşağı qovlamışlar. Hə, evdən qovdular qızı. Hə, yağışdı günü. Qız gəldi sizin yanınıza. İndi mikrofonu verin. Siz axı üzünüzü, niyə gizlədirsiniz ki? Mən bildiyim qədər sosial şəbəkə falan da problem yoxdur sizdə, qızım. Üzünü niyə gizlədirsən? Aaa, çıxı görsün nə qədər, ay Allah, nə gözəl qızdır. Vay, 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 belə gözəl qızı, ay Allah, Allah saxlasın. Niyə görəsən yola verməyiblər bu qızı, belə gözəl qızı? Mikrofon bir dənə var, naqindən də mikrofon ver, zəhmət olmasın. Burada var. Hə, pəriş verirsən, çox sağ ol.
dünya gözəli, kukla kimi kızdı. Okumamış getdi, hə? Ay kızım, kaynanamı bəyəm, sən neyin edin ki o 5 aydan sonra sən qovdu evdən? Nə oldu, nə söhbət oldu? Bir dəfəli oldu, evdə oturmuşdum, elə bir oğlan yox idi Nəriman. 3 gün idi, yox, anasından soruşurdum ki, bəs Nəriman haradadır? Deyirdi ki, mən özüm də bilmirəm oğlum hara gedib. 3 gündən sonra elə bir yoldan 3 arvad keçirdi, onları çağırdı. Arvad qaynanam mənə dedi ki, əynivi geyin, kamerada çəkir məni. Əynivi geyin, çıx evimdən. Hər şey anidən oldu. Ay, ya, evdə bax qulluq eləyir. Bu qaynanamın gölün evidir. Onlara qulluq eləyirsən. Evdəki gəlin kimi də bax, yəni bu görüntülər artıq faktdır ki, bu qız evdə gəlinlik eləyib. Ondan qaynanaya, qaynataya qulluq eləyib. Aha, bu qaynatamdır. Aha, sonra? Mən dedim ki, mən çıxmayacağım da evdən. Evdən niyə çıxmalıyam? Polisləri yığdı, Zükiyə müraciət elədi. Dedi ki, evimdə tanımadığım bir qadın var, gəlin evimdən çıxarın. Polislər gəldilər, dedilər ki, yəni biz çıxara bilmərik də, siz gedin məhkəməyə şikayət edin. Bacısı ilə bir yerdə qolumdan tutub, polislər gedəndən sonra məni taksiya mindirdilər, apardılar, polis şöbəsinə qoydular məni. Bax, qulaq as qızım, deyəm. Bu da həyat yoldaşındır. Bu da Nəriman. Bax, demək ki, sən getdin, bunlar səni qəbul elədilər, getdin onların evinə, bir yerdə siz yaşadınız, hamiləsən, artıq onlar baba-nənə olacaqdılar, yəqin ki, seviniblər bu xəbərə, nəsə baş verib, o boş-boşuna sənə qadın deməz ki... Hər halda nə baş versə də, 5 aylı hamilə qızı... Bilirəm, əlbət evdə olmazdı, o heç. Anası var, böyüyü var, çağırardı, müzakirə edərdi ki, qızın problemi nədir? Özdə uşaqdır. Sizdə rəsmi niqab yoxdur. Deyim də, şəhər icra hakimiyyətinə özü oğlan şəxsən danışıb və orada deyiblər ki, elə yaşla bağlı zərurət olmalıdır. Hamiləliyi təsdiqlənən sənət göndərin. Qaynana özü həkimə aparıb, üzəydən keçirib, həkim sənətləri toplayıb, oğlan mamasına göndərib öz sənətlərini, mən gətirmişəm, şəhər icra hakimiyyətinə təqdim eləmişəm. Hətta qaynana gəlini həkimə belə aparıb. Bəli, orada nəsə baş verir. Demək, vay, vay, vay. Qaynana özü iğnələrini keçirir. Özü yaxşıda baxırdı, yəni belə pis baxmır. Qızım, sən gəl bizə danış. Orada hansı hadisə baş verir? Düzünü de. Ən böyük bilicilik həyatda düz olmaqdır. Sən düz ol, biz də gedəndə danışanda bilək də, məhiyyəti bilək, ona görə çıxışlarımızı quraq. İndi sən mənə de görürüm, nə baş verdi? Nə oldu? Sən oğlanla dava elədin? Xeyr, mən səbəbini bilmirəm, nə oldu? Qaynananla dava elədin? Dava heç nə olmamışdı. Hər şey yaxşı idi. Hələ durduğu yüzdə səhər açıldı, qaynanan zəng elədi polisə ki, burada özgə adam girib evinizə. Bu nə dərəcədə ağla batandı, ay Floru xanım? Qızım, səbəb nə görürlər bana? Bir səbəb olmalıdır. Ay, siz bir zəng eləmədiniz qaynanan ki, nə baş verib, qızmı niyə qovmuz? Heç nə demədi, açıqlama vermədiniz. Mənə deyir ki, bizdə deyir, bir ay gəlin olurlar, boşuyurlar da, sən də deyir, səsini çıxartma. Oğlan səndən qabaq evli olubmu? Xeyr. Bizdə deyəndə kimi nəzərdə tuturum? Oğlan da yaşı azdı, nəyir? Bizdə el adəti ilə gəlin gətirirlər, belə başı duvaqlı, bunu boşuyurlar. Bir toy olmayıb, qızım, yaxşı, belə bir sual verim. Sən oğlanı sevirsən. Bəli. Oğlan, yox, getməyiblər. Oğlanla barışmaq istəyirsən. Bəli. İstəyirsən ki, ailənin yanında olasan, yoldaşın yanında olasan. Və salam da. Oğlan demək ki, yaxşı münasibət bəsləyib, qız da yazıb, gör, fikir verir. İndi çoxu gəlir burada, deyirlər ki, istəmir. Mən biraz oğlanın səmimiyyətliyinə şübhə edirəm, çünki oğlan yaxşı münasibət bəsləyirsə, onda qızımızla bir yerdə çıxmalıydı evdə. Hə, məncə də. Onda gəlməliydi, sizə deməliydi ki, biz ev axtarırıq, pulumuz yox. Yəni, problemi dilinə gətirməliydi. Yoxsa ev, oğlan oturub da burada, maşallah kişilərimiz oturublar. Canın qutarmaq üçün sən getmən, sonra gələcəm. Bir də qızım, qurban olun. Güclə arvad olmaq mümkündür. Siz indi qayıdacaqsınız. Siz deyirsiniz, oğlan istəyir. Artıq bu pərdə götürülüb. Artıq oğlanın gözü orada burada olacaq. Sizin orada gününüz olmayacaq. Bir yolunuz var qapıdan çıxmaq. İndi hamiləsiz. İxtiyar sizdədir, saxlaya bilərsiniz. Saxlamaya bilərsiniz. Ancaq çətin olacaq sizə, qızım. Çox çətin olacaq. O evdə uşaqla yaşayıb, həmin uşaq
Bir de o uşaq orada ne tərbiyə görəcək? Söyüşdən başqa, mısmırıqdan başqa, qaynanın fırfırasından başqa, sizin səbirsizliyindən başqa. Artıq uşağın təbiyyətin, tərbiyəsini, təbiyyətini indi siz formalaşdırırsınız. Siz seçməlisiniz. Ya uşağın olan, gələcəkdə sizə saygısı, sizə hörməti bu pərdəni keçməmək, ya da ki, elə cırmaq-cırmaq yaşamaq, onsuz da oradan getməli olacaqsınız. Ay, Müsailə xanım, mən də razıyam, 100% Flora xanımla düz deyir. Orada sənin günün yaxşı olmayacaq, kızım. Onlar konkret səni istəmirlər. İndi oğlan, indi necə, həyatımı necə görürsən? Biz nədə sənə kömək eləyək? Hədəfdir. Canı sizdən qutarmaq. Barışmaq istəyir, aha. O qaynənənin hədəfidir. Elə olur ki, kızım, analar, bu kişilərimiz oturub da, cavan uşaqlar, analar qısqanırlar oğullarını, xanımlarını. Flora xanım, çünki... güzel dediniz, həqiqətən də. Həcan? Deyirəm, dilinizə qurban, nə gözəl dediniz. Analar qısqanırlar. Kızım, bəxt gözəllikdə olsaydı, bir belə kəm bəxtlik olardı mı? Gözəllik yaxşıdır birinci görünüşdə, ikinci görünüşdə. Sonra hər şeyə insan verdişləsin. Öbür də gözəllik. Ruslar da, rədiyiz krasivəyə, rədiyiz şislivəyə. Siz indi qəşəngsiz, gözəlsiz, təzədən ailənizi qura bilərsiniz. Ancaq dəyibar... Kəsdək görmürsünüz, o oğlanla barışdıraq biz bunları. Ay, barışdırdınız, saç düşmə olacaq. Barışmaq istəyirək, xanımın özü barışmaq istəyir, ailəsini dağıtmaq istəyir. Qız istəyir, qız da ailəni dağıtmaq istəmir. Qız deyir, bir dən onu sevir, deyirsən ki, bir odur, ha? Başqa... Uğur seç, ancaq sizin ailəniz artıq dağılır. Peki, müraciət eləyəsən oğlana? Oğlan tək uşaqdır, yoxsa bacısı, bacısı var. Bacısı, heç bacı ilə də danışmamış. Ağızın yetər olar, gəl məni apar, gəl məni istə, gəl məni arvad elə. Oğlan istəməsədi, xalqın qızı bəstəniyə qaçır. Cəmatın qızını bəstəniyə qaçır. Rusların sözə tirpit elə. O yazıq qız niyə bədbəxt olmalıdır? Ay, Flora xam, sən oğlanın üzərinə çox böyük məsuliyyət düşür də. Sən bir anonla məsləhət eləyərdin, bir evdəkilərdən məsləhət eləyərdin. Ay bala, sən bir qızın həyatını məhv eləmişsən. Xalqın qızını sən günün-gün ortaya çıxar, götürüb qaçmışsan, ay oğlum. Adı nədir oğlanın? Nəriman. Nəriman, balamsan, oğlumsan, qardaşımsan. Başına dönərəm sənin. Sən başa düşürsən ki, sən bir insanın həyatını məhv eləmişsən. İndi sən kişi xeylasan, ola bilər ki, anam istəmir. Amma sən... Yox, ana istəmirdi, niyə qəbul edib, 5 ay saxlayıb ki, qızı. Artıq məsuliyyət sənin boynundadır axı. Sən xalqın gözünün ağ qarası, o Müsailə xanımın bir dənə qızı var, bir yeganə balası var. Sən necə ki, öz anana əzizsən, o da Müsailə üçün, Müsailə xanım üçün əzizdir də. Özəki xanım belə istəyir. Hə, qız da səni çox istəyir. Bak, gəlib bizdən xahiş edir ki, mən yoldaşımla görüşdə, yəni mən yoldaşımı istəyirəm, həyat yoldaşımı istəyirəm. Sən çox yaxşı münasibət bəsləmişsən ona. Qızın heç bir narazılığı yoxdur səndən. Allah köməyin olsun. Amma sən onu yarı yolda qoymuşsan və ailə münaqişəsi zəminində sən hamilə həyat yoldaşımı, sən bu dünyada o problemləri ilə baş-başa bıraxmışsan. Bu düzgün deyil. Sən birinci Allah yanında çox böyük günah görürsən. Hələ bilmirsən o... Üzr istəyirəm. Əl qalxızı. Yox, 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 yox. Yox, yox. Nə əl qaldım, nə bir şey. Oğlan tərbiyəli oğlan deyil, pis uşaq deyil, pis oğlan deyil. İndi bax, sənin bir qızın dünyaya gələcək. Hamı, bu sənin balandı. Bəlkə oğlan olacaq, bilmirəm, Allahın pan. Oğlandır. Hə. Sizin bir uşağınız var, bir qızınız var. Oğlan dünyaya gələcək, oğul atası olacaqsan. Bu uşaq yazıq deyil. Bəs uşaq əllərdə böyüyəcək. Onun bunun əlində, onun bunun küncü. Niyə sənin uşağıma kimsə bir belə yetim uşaq kimi münasibət göstərsin? Onu yəssiz kimi, atasız kimi. Niyə böyüsün ki sənin oğlun? Qıza nə olub? Gül kimi qızdır, öncə səni nə qədər çox istəyir, bəli? Sizin sözünüzdən çıxmadı, gəldi. Hə. Apardı qızımızı, apardı. Hə, ev tutsun da. Və pərvox aparacaq, bağışdır mənimə biraz üzə deyənəm. Hə. Döyəcək. Ki, sən nə inirsən, getdi, məni biabr elədi, bu birinci. Sonra... Bu biabr eləyib, nə deyib, yazıq deyib, barışmaq istəyirəm da. Nə deyib, oğlan haqqında qız bir kəlmə də pis söz dedi. İstəyir barışmaq da. Rusların sözünə vazqıla var, bu otur. Kimin qızı? Ha. Hara gedirsiniz siz? Yox. Sizi istəməyən bir qaynənə olarmı ki, qoysun siz ailəni uzaq? Buyurun. Mən bir hüquqşünas kimi subyektiv fikrimi bildirim. Məsələ qızı
yani aile eləmək məqsədiylə saxlamaq olmayıbdı 5 ay müddətində. Sadəcə olaraq efirdə müəyyən fikirlər bildirmək etik deyil. Yəni ki, müəyyən eləsinlər, müəyyən məsuliyyətdən yayınmaq üçün yanlarında saxlayıblar. İlkin gündən niyyətləri olubdur. Nə ki, Flora xanım haqlıdır. Siz haqlısınız. Sadəcə olaraq şikayət olunmasın deyə. O 5 ay qızı saxlayıblar evlərində ki, qız gedib şikayət eləməsin. 5 ay keçir. Ondan sonra daha bu da kız da hamilə, səsi çıxmayıb, ərizə yazmayıb, şikayətçi olmayıb mı? Tordu getdi, sonra 5 aydan sonra deyiblər səhiyyə. Məsuliyyətdən yayınmaqdan ötürü. Saksı yoxdur ona görə. Ay bir səhvə xanım, bax indi buradan belə bir sual çıxır. Siz o Elgiz qurban olun. Qız ki, öz yerindən rahat olmadı. Qız nişiyə ərə getdisə, onun axırı biri olacaq. Çünki özünüzə qiymət vermədiniz. Siz özünüzün kim olduğunu göstərmədiniz. Ananız gözün yumdu. Hansı ana evladın verir bir zaksı? Açın bu qıveriyyəti. Hansı ana xeyir dua verir ki, apar mənim qızımı saxla. Al, xeyir dua verim, qızı götürüm, qaçıb oğlan. Ay, bana qurban olun, apar. Heç vaxt, heç bir qaçında bilmir. Eləmişsə, necə eləmişsə? Etası qaskı. Onlar gəldilər, yalvardılar ki, şikayəti geri götürdüm. Mən şikayəti geri götürdüm. Niyə götürdün də? Onda o işləyirdi də. Sən körlü getdin. Oğlan işindən volit olub, indi qız boyun alırdan bir körlü getmişəm. Yenə də Flora xanım haqlı. İndi oğlan işindən volit olunub deyənə, deyirlər ki, füsü itirilərsi bir şeyimiz yoxdur. Sizin ananızın yanına heç olmasa çistir formalinə gəlməyib. Ananızı saymayıb. Hə, getdiniz, getdiniz sonra nəyin sahibi oldunuz? Ananızı gözdən saldınız, sözün gözdən saldınız, ailənizi, o burada en büyük, Allah bilir, en büyük, Allah eləsin, kişilərinizin prestiji miyanoya üzədiyənəm, boynun yerə soxdunuz. İndi gəlmirsiniz, barışmaq istəyirəm. O da oturub evdə qaynanədir, gözüm aydın barışı, sən barışmaq istəyirsən, mən də səni evə bıraxmayacağım. Nadışdı bu sizə vedrə qoşulsun. Sabahda deyəcək ki, yox Bakirə döylüdü, yox bu döylüdü. O qədər qızım siz özünüzə layiq olmayan söz eşidəcəksiniz ki, bu ana anadır, niyə saymadınız onu? Heç olmasa gəlib qapısını döyəyirik ki, qızımı istəyirəm. Qoşuldum, qaçdım. İzin yetməyəm, mən də qaynanaya, mən də ana qərət elədim. Axırı budur. Axırı da indi, hamı yalvarır. Gəl apar, apardın sonra. Onda, Flora xanım, keçir özü. Sonra da bir müddətdən sonra deyəcək, şeydə, aliment verir. Bir şey dəqiqləşdirmək istəyirəm. Zaxs da deyəcək, hal-hazırda olduğunuz yaşlarda yaşı demək ehtiyac olmaz. Bu yaş bitmişdi siz ondan tanış olanda. Olduğunuz yaş bitmişdi. Necə? Və ona görə də mən belə hesab edirəm ki, biz danışaq. Biz baxaq görək bu məsələni necə yoluna qoya bilərik. Mənim üçün çox maraqlıdır. Gül kimi qız aldın, gətirdin, qaçırdın. Qız hamilədir. Nə baş verdi? Əgər sən bu qızdan evlənməyəcəkdinsə, niyə bu qızın qaçırdırdın, onu bədbəxt edirdin? Yox, əgər sən evlənmək amacı ilə bu qızı qaçırıb evə gətirmişsənsə, bəs niyə onu yarı yolda bıraxdın? Bəlkə anasının burada bir günahı var. Bəlkə Müsailə xanım gəlib sizi narahat edib, sizi yaşamağa qoymuyub. Bəlkə qız, mən bilmirəm ona görə. Bizim cavabsız suallarımız çoxdur. Belə görünəndə gül kimi qızdır da. Özə səni nə qədər çox istəyir, nə qədər sevir, deyir, mənim yoldaşımı istəyirəm. Hə, ona görə də kimin üzünə durmalı? Mikrofonla danışın. Oğul, əgər önəyinizdən keçsə ki, qızın üzünə durub, hansısa bir yaxma eləyəsiniz, o da alınmayacaq. O da alınmayacaq, öz başına döyürsünüz. Adətən kişilər bağışlasınlar məni, cavan oğlanlar. Qanmadan üzünə girirlər qızın anasının. Min şeylərdən yaxınlar üzdün, o da alınmayacaq oğul. Sizin yeganə əgər siz azadlıqda qalmaq istəyirsinizsə, aparın zaksa, evladınızı familiya verin, ad verin, sonra da ki, Allah apana. Ya da ki, birinci evlənsin, ondan sonra boşamağa ərzə yazsınlar. Boşanmaq üçün ərzə olamaz. Bunların arasında nikah hər bir halda yoxdur. Hə. Nikah yoxdur, amma belə deyim ki, Flora xanım, şəxsin hal-hazırda xanımdan imtina eləməsi gələcəkdə anadan olacaq uşağın üzərindəki məsuliyyətlərindən azad eləmir.
Yəni, o uşağın saxlanılması valideynlərin hər ikisinin borcudur. Bu ailə məcəlləsi ilə də və Azərbaycan Respublikasının konstitusiyasından tənzimlənir. Yəni, dana bilər uşaq məndən deyil və yaxud da başqa bir şey. Lakin bu da məhkəmə qaydasında, məhkəmə ekspertizə təyin edir. Ondan da atalığın verilişlərin birində də burada müəyyən olundu ki, həmin ekspertizə vasitəsilə ki, atalıq müəyyən olunur. Atalıq müəyyən olunandan sonra aliment və uşağın digər xərcləri həmin şəxsdən tutulması üçün məhkəməyə müraciət edə bilər xanım. Yəni o mülkü məsuliyyətdən heç bir halda azad eləmir şəxsi. Eşitdiniz oğlu, qaçmağa yeriniz yoxdur. Qaçmağa yeriniz yoxdur. Bir cəhd var. Adətən olur ki, vətəndaşlar danışırlar. Azadlıq ola bilər. Çox üzə durursaz, çox nələrsə eləsəz, eşitdiniz də yürüsünüz sözünü. Xəbər sabah çıxacaq Flora xanım, 100%. İstəsəniz gələ bilərsiniz, maraqlı oldu sizin üçün də, görürəm, çox maraqınız diqqətinizi çəkdi. Və sabah inşallah bu və digər məsələlər haqqında danışacaq. Gözəl bir mahnı gəlir Flora xanım, bayaq o mahnının adını çəkdi. Mən bu ailəyə şamil eləmirəm, qızın yəni bəxtinə kimsə düşdü, o anlama gəlməsin ki, biz buna görə bu mahnını səsləndiririk. Ümumiyyətlə, bu mahnı çox xoşlayır vətəndaşlar, ona görə də Flora Kərimova çıxış eləyir. Qarşınızda tapar mənim mahnısını.